ölkə ictimaiyyətimizi də narahat edən mövzulardan biridir. O da rayonlara gediş-gəliş tam şəkildə açılsın. Mən də həqiqətən çox istərdim ki, bu günkü elə mətbuat brifinqimizə gəldikdə bu xoş xəbəri vətəndaşlarımıza çatdırım. Vətən çox təəssüf edirəm ki, bu xəbəri indiki şəraitdə çatdırmaq iktidarın da deyiləm, bir insan olaraq bizim özümüz də buna ehtiyacımız var. Məsələn, burada çox səmimi və açıq qeyd etdim. Mən öz atamı axırıncı dəfə mart ayının 10-ündə görmüşəm. O Gəncə şəhərində yaşayır. Və mən də Bakıda yaşayıram hal-hazırda. Məsələn, biz mart ayının 13-dən axırıncı dəfə mənim övladımın ad günündə görüşmüşük. Bu günə kimi görüşməmişik. Mən də çox istərdim ki, həqiqətən belə bir rayonlara gediş-gəliş olsun, öz valideynlərimizi görək. Amma bu xəbəri təəssüf ki, indiki şəraitə çatdırmaq imkanına deyilik. Yenə də burada əsas məqsəd və məram vətəndaşlarımızın və hamımızın sağlamlığını, ə, belə deyək, səhhilığını qorumaqdan ibarətdir.